Məktubları qalıb, kitabları qalıb. Universitet qəbul olan illərində həmin onun universitetə qəbul olan kitabları da, məsələn, onların yazıları qalıb. 32 illi ümidlə yaşamışıq. Çox belə mərd, gülərüz, belə qorxmaz igid bir oğlan idi. Bir dəfə mən postaya yatanda səhərə kimi yatmamışdı deməli, hə? Görürüm ki, mən çox yuxulayıram da yatmışım. Səhərə kimi avtomatımı da tutub yatmamışdı yağışın altında. Birinci Qarabağ müharibəsində itkin düşdüyü hesab edilən və şəxsiyyəti müəyyənləşdirilən şəhid Rüstəmov Tərlan Kamaloğlunun nəşi Lükbatan qəsəbəsindəki şəhidlər xiyabanına gətirilərək dəfn olunub. Tərlan Rüstəmov 1974-cü il martın 20-sində Lerik rayonunun Şivilə kəndində anadan olub. O, 1992-ci il sentyabrın 20-sində Ağdam rayonunun Sırxəvənd kəndində itkin düşüb. Şəhidin nəşinin qalıqları düz 32 il sonra həmin kənddə aşkar olunub. Allah xalqımızı qorusun. Ali üzvləri bu müddət ərzində hər səhərə gözlərini ümidlə açdıqlarını bildirirlər. 32 il keçməsinə baxmayaraq, Tərlan Rüstəmov hələ də xatirələrdə yaşamağı bacarır. Təkcə ali üzvləri deyil, döyüş yoldaşı da onun haqqında xoş anlarını ilk günkü həyəcanla bölüşür. Döyüş yoldaşı olmağımızdan əlavə biz sinif yoldaşı olmuşuq. 11 il bir sinifdə, bizim uşaqlığımız da bir yerdə keçib. Tarlan çox qorxmaz mərd uşaq olub. Onunla dəfələrlə döyüşdə olmuşuq. Bizim döyüş istiqamətimiz Ağdərə, Tərtər Ağdərə istiqamətində 92-ci il. Son döyüşümüz Sırxavan kəndi uğrunda gedən döyüş olub. Biz kəndi götürəndən sonra elə bil ki, orada şəhidlərimiz, bir də yaralılarımız olduğu üçün onlar şəhidlərin təxliyəsi ilə, yaralıların təxliyəsi ilə biz ayrıldıq bir-birimizdən. Ondan sonra artıq bizim son görüşümüz, yəni son bir yerdə olduğumuz an həmin an. Ondan sonra da biz də bir daha bir-birimizi görmədik. O itkin kimi düşdü, amma tapa bilmirdilər. Amma çox belə mərd, gülərüz, belə qorxmaz igid bir oğlan idi. Həddindən artıq bir dəfə mən postaya yatanda səhərə kimi yatmamışdı deməli, hə? Görürüm ki, mən çox yuxulayıram da yatmışım. Səhərə kimi avtomatımı da tutub yatmamışdı yağışın altında. Səhər bunlar mənə söhbət edər ki, gördüm sən yatmışsan, sənin varsın. Bu 32 il ərzində qırmızı xaç cəmiyyəti axtarışa vermişdi onu. Yəni, nə dərəcədə axtardığında biz o proseslə biz danış deyilik, amma axtar valideynlər yol gözləyirdi onu. Həm deyirdilər, bəlkə də girov gedib, bəlkə əsir götürüblər, həm də son gördüyü adam da tanıdığı adamlar mən idim. Mənim də, yəni ondan o son dəfə bir döyüşdə olduğumuz, onlar yaraları təxliyə ilə, çıldırana təxliyə, bir də şəhidlərimiz oldu orada. O təxliyə ilə eləyəndə axırıncı dəfə biz bir-birimizi onda gördük. Ondan sonra daha bir-birimizi görmədik. Döyüş planı hazırlananda o deyirdi ki, mən məktub yazmışam, deyir evə. Dedim, burdan sən məktubu kiminlə göndərəcəksin? Dedim, mən bir ofisirə vermişəm, ancaq məktubu yazmışam. Da, mən bilmirəm hansı ofisirə. Amma burada işdim, o məktub gəlib çıxıb, o məktub da qalır. Biri cənnətli olsun, yəni biz yəqin ki, bir-birimizi görməyəcəyik, biz onun görüşünə gedəcəyik də. Son deyəcəyindir. Allah rəhmət eləsin. Oğlum Rüstəmov Tarlan 92-ci ilin əvvəllərində hərbi xidmətə gedib. Hərbi xidmətin Ağdara, Tərtər Ağdara bölgəsində keçirdib. Şiddətli döyüş zamanı çıldıran Sırxavənd bölgəsində şiddətli döyüş zamanı uşağım itkin düşüb. Mən özüm o bölgədə olmuşam. Uşağın yanına getmişəm. Uşağı görə bilmədim. Deyirlər, uşaqlar döyüşdədir. Sonra xəbər gəldi ki, bəs uşaqlar itkin düşüb. Deyirlər, axtarış gedir. Bir xəbər yoxdur. 32 ili umudla yaşamışıq. Onu
Allahın işidir. Allahdan başqa kim bilə bilərdi ki? Biz şeylər bizə xəbər eləyərdilər. Mən 11 yaş aramızda fərq, 11-12 yaş fərqimiz olub. Qardaşımız bizim fəxrimiz olub. Qardaşımız bizə böyülü eləyib. Ata əvəzi kimi demək olar ki, bizlə də fəxrləyirdik. Həmişə istəyirdik ki, biz çalışaq, yaxşı oxuyaq. Cəmiyyətdə, məktəbdə, cəmiyyət içində. Bizi istəyirdik ki, həmişə bizim üstün görürsün. Qardaşım həmişə mənlə fəxrləyirdi. Fəxrləyirdi ki, deyirdi ki, hətta əskərlər də bir neçə dəfə məktublar da yazıb ki, oxu, anamızı qoru. Mənə həmişə evdən gedən, əskər gedəndə də getməmiş də bizə deyirdi ki, bizim anamızı qoruyun, mamanı qoruyun, mamanı sizə tapışırıq, papanı sizə tapışırıq. Oradan da dəfələrlə bir neçə məktublar yazıb ki, gözləyin, balaca qardaşlarımızı sizə tapışırıram. Məndən böyük də bir qardaşım vardı və üçüncü qardaş mənə olmuş. Getdi gündə mənim yadımdadır, indi kim yadımdadır? 92-ci il iyun ayında getdi, əskəri yollandı. Həmən vaxtlarda da bir şiddətli döyüşlər getirdi. Demək olar ki, mən ondan ayrılmaq istəmirdim. Bizdən ayrılmaq istəmirdi. Uşaq döyüşə ayrılıqdır da, ayrılıq. Döyüşə yollandan sonra da 1992-ci ildə sentyabr ayının axırıncı günü, 17-sində məktub yazıb. Məktubda yazıb, yəni bizə döyüş başladı, biz döyüş əmri verilib, biz döyüşdəyik. Yəni, bizdən narahat olun, bizdən sarı narahat olmayın, biz yaxşıyıq. Yəni, bir neçə gün sonra güclü döyüşdə müharibələr gedir. Bir neçə dəfə o həmən əraziləri qaytarırlar, ermənilərdən azad edirlər. Ağdara uğrunda gedən döyüşlərdə, Sırxavant, Mehmana kəndləri uğrunda, bir neçə kəndə demək olar ki, o uşaq zəng vurmuşdu bir də. Deyir ki, biz Xan kəndinə qədər biz döyüşüb, həmən əraziləri azad eləmişik. Dəfələrlə olub. Axırıncı dəfə 27-28 sentyabr tarixlərində uşaq dağda düşüb. Biz itkin kimi onu bilirdik, amma ki, o uşaq orada həmən ərazilərdə şəhid olubmuş. Sentyabrın demək olar ki, üçündə məlumat verildi, amma ki, onunda bizə dəqiq deyirlər ki, yəni sizin dəqiq məlum oldu ki, yəni bizim uşaqdır, bizim qardaşımızdır. Məktubları qalıb, kitabları qalıb, universitet qəbul olan illərində həmən onun universitetə qəbul olan kitablardan, onların yazıları qalıb. Ümidlə yaşayırdı, indi həyatda da qismət belə imiş.